Müasir dövrdə insanların qida rasionunda fast food üstünlük təşkil edir. İstər evdə, istər işdə, istər gəzinti zamanı daha çox bu növ yeməkləri sifariş verir alır, gündəlik rasionumuza salırıq. Fast food yeməkləri sırasında dönər doyumlu və ucuz olduğu üçün ön sırada durur. Onları hazırlayarkən keyfiyyətsiz ərzaqlardan istifadə edilir. Respublika Gigiyena və Epidemiologiya Mərkəzi fast food yeməklərindən toyuq dönərini daha təhlükəli hesab etdiyindən hələ 2007-ci ildən onların satışını qadağan edib. Amma buna baxmayaraq, Bakı küçələrində toyuq dönəri hələ də satılır. Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin Qidalanma Gigiyenası Şöbəsinin müdiri İmran Abdullayev toyuq dönərinin nədən qadağan edildiyini belə izah etdi. Dönərin hazırlanmasının deməli, xüsusiyyətləri var. Yəni, dönər hazırlanırkən o dönər ətinin, yəni toyuq ətindən və yaxud da mal ətindən, dana ətindən daha doğrusu hazırlanırkən dönər öncədən deməli o ətin bətərlərdən, damarlardan, fasiyalardan tamamilə təmizlənməlidir. O ətin yumşaq hissələri istifadə olunmalıdır. Sonra o ət yetişdirilməlidir. Yetişdirilmə prosesi reseptorasına asılı olaraq deyək ki, orada həm dad vericilər, duz, digəri deyək ki, hətta ona süd, qatıq və s. bu kimi əlavələr edib onu da yetişdirirlər öncədən. Yetişdirdikdən sonra onlar şişə taxılmalıdır. Amma çox əfsuslar olsun ki, bizim neçə illərdə apardığımız araşdırmalar zamanı dönər ətinə, dönərə daha doğrusu istifadə olunmayan, ətin istifadə olunmayan hissələrini daha çox qatırlar. Bəs bütün bu qidaları yeyərkən sağlamlığımıza təsirinin olub-olmaması haqda düşünürükmü? Məsələyə Bakı sakinlərinin münasibətini öyrəndik. Bu fast food qidalarından tez-tez istifadə edirsiniz, dönər, cheeseburger? Arada bir, yəni işdən çıxanda, yəni ac olanda arada bir yox, elə çox istifadə eləmirəm. Bəs siz bunun ziyanlı tərəflərini bilirsiniz ümumiyyətlə? Ziyanlı tərəfi deyəndə, yəni baxır haradadır, yəni örgəşdiyimiz, tanıdığımız yerlər var da. Yəni çox yerlərdən almıyor. Məcburiyyət qarşısında qaldıq, əlifsiz yeməkdir, iş edirik onunla əlaqədar. Əvvəli düzgün qidalanmaq lazımdır. Onlar nə tərdi, harada yəni götürülür, hardan gəlir. Yəni o mənim üçün maraqlı. Mən çalışıram ev yeməyi yeməyə. Yəni bitkə də olsa ev yeməyi yeməyə. Heç olmayıb. Olur, hərdən məcburiyyət qarşısında olur, ancaq məsələn mən istəməzdim eləncənə qidalanmaq. Digər bir maraqlı məqam isə ondan ibarətdir ki, bu tez bazar qidalarının hazırlanmasında istifadə edilən məhsullar haqqında ən qədər sosial şəbəkələrdə videolar, şəkillər paylaşılsa da, istehlakın dəyəri aşağı düşmür, əksinə artmaqda davam edir. Necə deyərlər, tələb varsa, təklif də var. Bircə qalır ki, özümüz özümüzü məcbur edək. Məcbur edək ki, sağlam qidalanaq və sağlam olaq.